Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu video dərsi ərzində biz sizlər bir yerdə e, proqrama əsasən növbəti mövzunu öyrənərik. Təlim proqramımızın növbəti mövzusu orta balın hesablanmasıdır. Normalda bu orta bal e, necə tapılır? Bunu bir yenə də kağız üzərində izah eləyək, ondan sonra Excelimizə keçək. Orta bal belə bir şeydir ki, bu adətən buraxılış fənlərində istifadə olunur və buraxılış fənləri üzrə hər şagirdin, belə deyək də, ə, ümumiyyətlə məktəbdə şagirdlər varsa, məsəl üçün burada şagird 1, ə, belə deyək şagird 2 və şagird 3, bir nə qədər şagird n var da məktəbdə və bu şagirdlərin hər birinin balları var. Burada da yazaq məsəl üçün bal. Burdan da deməli bunların balları, məsəl üçün B1, bunun balı B2. Bunun ballığısı olur B3 belə. Əgər burada cəmi bizim n dənə şagirdimiz varsa, o zaman biz bütün bu balları topluyuruq. O zaman deyirik ki, bal 1 + bal 2 bütün şagirdlərin ballarını topluyuruq bir növ + bal 3 və aldığımız cavabı bölürük n-ə, yəni şagirdlərin sayına. Bu da olur e, sinif üzrə orta bal. Deməli, e, yazmıram artıq sinif ortalaması və ya sinif üzrə orta balımız. İndi biz Excel-də bunu etməyə çalışırıq. Düşünə bilərsiniz ki, bu niyə bu qədər əhəmiyyətlidir? Bu bir çox məsələdə önəmlidir. Əvvəla bir müəllim üçün bu müxtəlif sinifləri müqayisə etməyə imkan verir. Məsələn, parallel 7A, 7B, 7C-niz varsa və bunların nəticələrini müqayisə etmək fikrindəsinizsə, sizə bu lazımdır. Yəni başqa heç bir göstərici sinifləri ümumiyyətlə müqayisə eləməyəcək. Bu müqayisəni İster ayrı ayrı summativler üzerinden, isterse de ümiyetle yarım milli ve illi üzerinden aparabilirsiniz. Ve bu məlumat bizim için bundan sonraki video için. dağ əhəmiyyətlidir çünki orada isə biz bu orta balları götürüb müxtəlif siniflərin ümumi müqayisəsinə baxacağıq və hansı ki o artıq hesabatların hazırlanması üçün bizə lazım olacaq. Ona görə də bu video ariyə sıxdırılmış vacib videolardan biridir deyirəm əvvəlcədən. Excel proqramına daxil oluruq və Excel proqramında bizim işlətdiyimiz bir ə, deməli cədvəl var idi ki, cənfə bunun üzərində çox iş görmüşdük. İndi isə biz burada hər bir summative üzrə KSQ1-dən tutmuş BSG-yə və yarım ilə ilə qədər burada orta balı çıxartmağa çalışırıq. Bunu necə eləyirik? Bunun üçün 22-ci sətrin altına yeni bir sətir əlavə eləyirik, insert dedik. Yeni sətirimizə əlavə eləyəndən sonra bura, bax bu hissəyə, yeni boş xənaya yazırıq ki, sinif üzrə, sinif üzrə orta bal. Bu şəkildə yazdık. O. Hər zaman bu şrift tipi dəyişik qalır. Sonra bir də yazaq. Sinif üzre orta bal yazdık. Sinif üzre orta bal yazdık ve indi burada bunu tapmağın iki yolu var. Bir nisbətən daha sadəy idi. Digəri isə unuda biləcəyiniz bir yoldu. Mən hər ikisini göstərəcəm. İlk öncə sam deyilən bir funksiya var. O sam funksiyası ilə bu sütundakı bütün qiymətləri cəmləyirik. Çünki bayaq da biz bunu gördük ki, şagirdlərin hər birinin topladığı ballar cəmləninib onların sayına bölünməlidir. Bunu etmək üçün primitiv, yəni primitiv deyəndə, yəni öyrəndiyimiz metodlarla sam eləyə bilərik. Sam cəmləməkdir. Burdan yaza bilərik ki, sam bu şəkildə sum çıxar. Təbii basarıq sumu götürərik. Sum hansı əraziyə baxmaq istədiyini soruşur, ə, baxmalı olduğun soruşur. Suma deyirəm ki, bu əraziyə baxsan, ondan sonra da sumun mərkəzəsini bağlayıram. Və bununla sum funksiyası işini bitirir. Aldığım cavabı isə bölürəm sinifdəki şagird sayı olan xanaya. Ümumi sinif üzrə cəm olan xana var idi 20. Buna bölürəm və bu birinci yoldur. Bu yolla orta balımız 57 çıxır. İkinci yolumuz isə belədir ki, bu zamanda bərabərlik işarəsini qoyub average deyilən, deməli average deyilən bir funksiyadan istifadə edə bilərsiniz. Average funksiyası artıq bayaqki xanadakı işlərin hamısını özü yerinə yetirir. Məsələn average deyirəm ki, bu ərazidəki bütün qiymətlərə baxarsan, bunları belə deyək, toplayıb saylarına bölərsən. Yəni artıq məndən heç nə istəmə əlavə bir məlumat kimi enter deyirəm və bu da tapır və toplayır, bölür. İndi bunu bu birisi xanalara necə adaptasiya edəyərsiz? Normalda öyrəndiyiniz qaydayla əgər bu cür çəkib adaptasiya etmək istəsəzsə problem çıxacaq. Problem də ondan ibarətdir ki, Deməli, burada hər zaman bölünən averagedə problem çıxmayacaq. Bu arada bunu deyim, averagedə problem çıxmayacaq. Problem bu hissədə çıxacaq. Bizi dəqiq bura bir dənə qayıdaq. Bəli, əgər siz bunu kopyalayıb çəkmək istəsəniz, o bu zaman burada problem yaşayacaqsınız. Bu problemin də səbəbi nədir? Bu hər dəfə yeni bir xanaya keçdikcə bütün ə, belə deyək də xanaların qiymətini 1 vahid artırır. Məsəl üçün burada hamı ə bilədiyikdə F22 ilə gedirdisə, burada artıq G22 ilə gedir. Amma mənim sabit qiymətim, yəni sinif üzrə şagirdlərin cəmi hər zaman yerləşir F26 xanasında. O zaman mən bununla işləyəcəmsə, etməli olduğum tək şey hər zaman gəlib burada dəyişən hissələri, məsəl burada yox indi, burada hər zaman gəlib burada dəyişən hissələri dəyişdirib F26 desə məsəl üçün mən buna F26 deməliyəm çünki hər zaman həmin qiyməti F26-dan götürəcək və enter vurduğum zaman kodum da düz işləyir. Amma mənim məsləhətim, mən təbii ki, hər iki yolu öyrətdim, bu mənim işimdir. Mənim məsləhətim average-i yadınızda saxlayın və belə işləyinizdə average-i tətbiq eləyin. Average bir dəyətdə sallaq bərabər işarəsini qoyurduq, average yazırdıq, average özə çıxırdı, ondan sonra tab vururduq, məzəzəsinin içərisinə hansı xanlara baxacağını yerləşdirirdik bu şəkildə burdan yerləşdirdik və ondan sonra əməliyyat ərzisinə bağlayırıq və ondan sonra da enterimizi vururuq. O orta qiyməti tapır. Və əvəli içə belə bir şey var ki, aşağıdakı xanalarla əlaqəsi olmadığı üçün bunu çəkdiyiniz zaman sağdan ə, soldan sağa doğru bütün xanalara gedir və hər xanada da öz qiymətini verir və işləyir. Ondan sonra təbii ki, geri sizə sizin işinizdə əgər istəyirsinizsə çəkin, məsəl üçün balların ədədi ortası tapılmasın. Bunları ləğv etmə 2 iki vur 2-dir, özünüz bilirsiz bular edəmişdik. Ondan sonra ləğv olunmuş üzədən birini kopyalayıb, bunların hamısının yerinə atıb, o üzərlərindəki datalarda ə, tez bir zamanda sila bilərsiniz. Məsələn, mən hal-hazırda onu eləyirəm və bu şəkildə sinif üzrə orta balları da ə, çıxartmış olursunuz. İndi burada böyükdə boşluqlar qalır. Bu boşluqları da ki, indi mən ə, data visualizationda Yəni dataların vizuallaşdırılması bölməsində göstərəcəyəm ki, buna əsasən bura böylə balaca ikonçiklər əlavə eləyəcək və bunun əsasında da biz görəcəyik ki, sinifin nəticəsi yüksəlirmi yoxsa azalır mı? Bunları burada eləyəcək biz. Və bu günlük bu qədər. Çox balaca bir iş gördük, bilirəm. Və bu video dərsimiz də burada sona çatır. Növbəti videolarıda görüşənə qədər deyirəm. Hələlik.